Təkcə idman zalları ilə yox, digər bir sıra fəaliyyətdə olan sahələrlə bağlı da qaydalar müəyyənləşdirilib. Belə ki, bərbər və gözəllik salonlarında onlayn növbə ilə qəbul sistemi tətbiq ediləcək. Eyni zamanda geyim mağazalarında paltar dəyişmə yerlərinin fəaliyyəti qadağan olunur artıq. İbadət yerləri ilə bağlı da müəyyən tənzimləmələr var. Bildirilir ki, qaydalara ciddi riayət etməklə yanaşı bir dəfəlik maska təkrar istifadə edilməməlidir belə obyektlərdə. Repetitorlar tədris zamanı maska taxmalı, məsafə saxlamalı, otaq mütəmadi havalandırılmalı, hər qrup arası 15 dəqiqə fasilə olmalıdır. Bu da həmin göstərişlərdə əksini tapıb. Və bu və digər sahələrdə dediyimiz kimi bir sıra tənzimləmələr var 1 iyul tarixindən etibarən artıq tətbiq ediləcək. Rəqəmləri də biz sizin diqqətinizə çatdırdıq və bu kimi düzdür, bunlar məhdudiyyət deyil, bunlar qadağa deyil, amma tənzimlənməni özündə ehtiva edən qaydalardır. Bəs koronavirusla bağlı belə deyək, vəziyyət getdikcə, yaxşılaşdıqca, ölüm sayı, yoluxma sayı azaldıqca bu kimi tənzimləmələr nə qədər əhəmiyyətlidir? İctimai Səhiyyə və İslahatlar Mərkəzinin mütəxəssisi Vəfa xanım Ağayeva ilə bu sual və digər məsələlər ətrafında söhbət aparacağıq. Vəfa xanım, axşamınız xeyir, salamlayırıq sizi. Dediyimiz kimi bizim sadaladığımız bu məsələlər düzdür. Məhdudiyyətlər deyil, qadağalar deyil, müəyyən yumşaldılmalara gedilən obyektlərdə tənzimləmə qaydalarıdır. Amma nəzərə alsaq ki, cəmi bir ölüm faktı var, eyni zamanda cəmi 27 yeni yoluxma faktı var. Düzdür, arxayınlaşmaq olmaz, bunu həmişə deyirik. Amma rəqəmlər belə olduğu halda, vəziyyət belə olduğu halda bu kimi tənzimləmələrə nə qədər ehtiyac var, nə üçün zəruridir? Ümumiyyətlə, bütün dünyada olan ekspertlərin, həmçində bizim yerli ekspertlər həmişə qeyd edirdik ki, laf rəqəmlər kiçilsə belə, biz ümumiyyətlə pandemiya ilə tamamən vidalaşmamışıq. Yəni, pandemiya həyatımızda var və çox kiçik rəqəmlərdən böyük rəqəmlərə gəldiyimiz hallar da olubdur. Həm ölkə olaraq, həm də bütün dünyada görmüşük bunu. Buna görə də ümumiyyətlə düzdür, indi daha fərqli bir haldır ki, vaksinasiya tətbiq olunur, həm bizdə, həm də dünyada tətbiq olunur. Bu, yoluxmaların qarşısını mütləq şəkildə alacaq, yəni azalacaq bizim rəqəmlərimiz, o boyu görmək ihtimalımız yoxdur. Bu hal-hazırda tətbiq olunan bütün qaydalar, yəni bugün verilən qaydalar, ümumiyyətlə gündəlikdə pandemiya olmadan belə bir hissəsi əslində tətbiq olunmalı qaydalardır. Hansı ki, bunlar həqiqətən də həmin müəssisələrin istifadəsində tətbiq olunur ki, geyinlik qaydalar tətbiq olunmalıdır. Bir az da pandemiya dövründə diqqət olunmalı qaydalardır ki, bunlar ümumiyyətlə biz nə qədər rəqəmlərimiz kiçilsə, əgər Ümumiyyət Səhiyyə Təşkilatı pandemiyanın yekunlaşması ilə bağlı bir qərar verməyibsə, əgər biz ümumiyyətlə bütün tədbirləri əldən qoymamalıyıq. Həm bugün olan qaydalar, məsələn üçün, hər-hər müəssisə daxili gigiyenik qaydalar, maskanın giyilməsi, əlcəyin giyilməsi, məsafənin saxlanması və s. və ilaxır. Həmçində digər sosial şəraitdə, müəssisə daxillərində, işdə, həmçində biz bütün gigiyenik qaydalara riayət etməliyik. Təşəkkür edirəm. Düzdür, tənzimləmələr həyata keçirilir və bu qaydalar müəyyən tənzimləməni aparmaq imkan verəcək, amma nəzarət mexanizmi necə olacaq? Bu da sual altındadır. Siz dünya ölkələrindəki təcrübəni də diqqətə çatdırdınız. Yəni, məsələn, bərbərlər olsun, gözəllik salonları olsun, repetitorlar olsun, bunlar bir qədər daha məhdud əhatədə fəaliyyət göstərən obyektlərdir və say olaraq da çoxdur. Bu yerlərdə nəzarəti tənzimləmək, nəzarəti həyata keçirmək nə qədər rahat olacaq və bu qaydalara nəzarət necə tənzimlənməlidir, necə həyata keçirilməlidir? Ehtimal edirəm ki, mütəmadi olaraq müəyyən nəzarət sistemləri, yəni yoxlanışlar aparılacaqdır. Əgər artıq bir-iki müəssisədə bu yoxlanış aparlandı, artıq bütün müəssisələr məlumatı olacaq ki, artıq bu qaydalara riayət olunmalıdır. İstənilən vaxt gəlib yoxlaya bilərlər, yəni belə desəm, biraz dırnaq arası desəm. Yəni bu formada nəzarət şəklində mənə elə gəlir ki, bütün müəssisələr artıq tətbiq eləməyə başlayacaqlar. Bir az öz şəxsi məsuliyyətlərinə görə də, bir az da nəzarət var deyə çalışacaqlar ki, riayət eləsinlər qoyulan qaydalara. Yəni, elə əslində təcrübə də göstərir ki, inzibati qaydalar, inzibati tədbirlər bizim cəmiyyətdə həmişə daha çox effekt verir. Və digər bir məsələ ilə bağlı da fikriniz bizim üçün maraqlıdır bir mütəxəssis olaraq. Rəqəmləri düzdür, biz çatdırdıq, eyni zamanda müəyyən sahələrdə yumşaldılmadan sonra müəyyən tənzimləmələrin həyata keçirilməsi ilə bu sahələrin fəaliyyətinə icazə verildi. Amma bəzi sahələr var ki, hələ də məhdudiyyət qalır. Məsələn, kafe-restoranların gecə saat 12-dən sonra hələ də fəaliyyətinə
səfərlərinə məhdudiyyətlər var. Necə düşünürsünüz? Həm hazırki vəziyyəti, yəni yoluxma sayındakı vəziyyəti biz nəzərə alsaq, eyni zamanda bugün ölkəmizdə turist axınını nəzərə alsaq, həmin sahələrdə də müəyyən tənzimləmə ilə kafe restoranların fəaliyyətini də məsələn müəyyən qədər uzatmaq olarmı? Və yaxud da digər məhdudiyyət olan sahələrə artıq müəyyən yumşaldılmalara getməyin vaxtı deyilmi? Bir mütəxəssis kimi fikriniz maraqlıdır bizim üçün. Düşünürəm ki, ümumiyyətlə yoluxma sayları tədricən azaldığına görə, həmçində məsələn qiymətləmə sayı gün-gün artdığına görə, hər gün qiymətlənənlərin sayı gün-gün artdığına görə yumşalmalara tədricən olmalıdır. Birdən-birə yəni yumşalmanın olması doğru deyil. Doğru hesab eləmirəm ki, hər bir gündə bütün yumşalmalar həyata keçirilsin. Çünki dediyim kimi tamamilə virus həyatımızdan çıxmayıbdır. Yəni biz daha əvvəlki vaxtlarda kiçik rəqəmlərdən çoxaldığını gördük virusun. Ona görə birdən-birə bütün yumşaldılmaları həyata keçirmək yəni düzgün deyil. Heç bir dünya ölkəsi də bunu həyata keçirməli. Biz də eləməliyik doğru olaraq, yəni Azərbaycan olaraq. Ona görə də düşünürəm ki, yəni əgər vəziyyət bu formada qalsa, yəni bu formada kiçik rəqəmlərdə yoluxma sayı görsək və vaksinasiyanın sayı ən azından bu formada stabil davam eləsə, tədricən getsə, siz qeyd elədiyiniz məhdudiyyətlər də aradan götürüləcək.